Hayda, kaza baş verdi. Kaza baş verdi. Belediyenin müdafiye naziri, işler naziri, işler onun emektaşlarından o kadar da bakım yoktu ki. Oran mehbuat şöbəsi. Olar ki mehbuat şöbəsinin özünün əlaqəsi atılır. Nazirdir, onun emektaşlarıdır, idarə heyətlərinin hamısının başı ağır işlərə qarışıqdır. Bununla əlaqədar. Mən istəyərdim ki, bir Azərbaycanlı kimi və media işlərinə xahiş edərdim ki, siz nazir əməkdaşlarını yalnız media şöbəsindən başqa heç birini narahat eləməyin. Onların vaxtlarını alırsınız siz. Onda elə bir Məhəmmədin kimi dedik. Mən bu gün deyə bilərəm ki, aprel döyüşündə bəzi medianın savadsızlığına görə düşmənlə bizim aramızda olan metreni deyib Arentrovkanı düşmənə verən həmin media işçiləri olub. Xahiş edirəm onlardan bir şey. Üzürsən, bir dəqiqə üzürsən. Daha nəyə görə? Bir dəqiqə üzürsən. Nəyə görə biz meydanı? Meydanı bunlardan alınır. Ama televizyondan öyrənə bilmirik. Nəyə görə? Nəyə görə televizyonlarda o meydanı düzgün məlumat eləmək? Yoldaş, vətəndir. Bunu gedin, biz gedin. İndi hələ deyirlər. Ekim mənim. Bir dəqiqə üzürsən. Bir dəqiqə.